Fövqəladə Hallar Nazirliyinin qaynar xəttinə Abşeron rayonu Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində mənzildə yanğın baş verməsi ilə bağlı məlumat verilib. Nazirliyin əməkdaşları məlumat alandan sonra dərhal hadisə yerinə yollanıb. Əməliyyat şəraitinin qiymətləndirilməsi zamanı yanğının 7 mərtəbəli yaşayış binasının 4-cü mərtəbəsində yerləşən ümumi sahəsi 45 kvadrat metr olan 2 otaqlı mənzildə baş verdiyi müəyyən edilib. Yanğı söndürənlərin müdaxiləsi sayəsində yanğın genişlənərək mənzilin digər hissələrinə yayılmasına imkan verilmədən qısa müddətə söndürülüb. Yanğın nəticəsində mənzilin bir otağının yanar konstruksiyaları 20 kvadrat metr sahədə yanıb. Hadisə zamanı tüstüdən boğulmuş 1932-ci il təvəllüdlü Mehdiyevin meyidi də aşkarlanıb. Mənzilin qalan hissələri və digər mənzillər isə yanğından mühafizə olunub. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat aparılır.